hər biriniz xoş gəldiniz. Bugün sizlərlə birlikdə 21 vlog çəkirəm və hal-hazırda deməli saatı göstərim sizə. Raulun telefonudur bu. Öz telefonumda hal-hazırda çəkiliş gedir. Baxın, saat 3-ə işləyib və mənim hazırlığım saat 5-dədir. Buradadır, yəni üzbəüz blokda olduğumuz üçün çox rahatam. Bir də vaxtım yola getmirəm. Və riyaziyyat hazırlığındayım. İndi isə riyaziyyat yazacağıq. Bir də onu qeyd edim ki, bugün dərsə getməmişdim. Yatıb qalmışdım. Onda xəstəyəm biraz. Qripəm daha doğrusu, xəstəyəm. Dərsimiz səhifə çəkir. Dərsimiz tam cəbri ifadələr. A few moments later. Bəli, dərsimiz tam cəbri ifadələrdir. İndi bunu yazacağıq. 11 illikdən yazacağıq, amma müəllim bizə 9 illikdən də verib. İkisini də yazmağa çalışacağım. Neçədən testi görüm? Neçədən testi idi? Oradakı testlərin PDF-ini buraxmışam Raulun telefonuna. Bəlkə öz telefonumda vlog çəkdiyim zaman Raulu atıram, Rauldan yazıram. Görüm neçə dənə, 50 dənə testi. Buradan 50-dir, buradan da 40-dır. Yəni opşa 90 dənə test yazacağım. Uşaqlar, hal-hazırda havaya heyranlıqla baxıram. İndi sizə göstərəcəm. Mənzərə həqiqətən elə bir nağıllar aləmidir. Ora baxın, çox qəşəngdir. Və şəklini də çəkdim. Baxın. Bunu da çəkdik. İndi keçirik dərs oxumağa. Allah, indi mən bunu hızlandırmaya qoyacağım ki, siz izlədiyiniz zaman sıxılmayasınız. Bitirdim. İndi sizə yazdığımı göstərəcəm. Baxın, deməli, bilirsiniz ki, tam cəbri ifadələr idi mövzumuz və 50 dənə şəkildə bura göy qələmlə işarə etdiklərim başa düşmədiklərimdir. Yəni izahını müəllimdən soruşacağım. Burada bir dənə oyun 34-ü başa düşmədim bu səhifədə.
Burada isə 36-dan 40-a qədər demək olar ki, eyni tipli suallardır. Ona görə 5-ini də işarə elədim. Bura qədər və 50 son olaraq. Yəni son olaraq qurtardım. Mən riyaziyyatı çox gec işləyən biriyəm. Ona görə düşünürdüm ki, daha gec qurtararam. Amma saat 4-ə qalıb hardasa 1 saatım var, yəni mənim 1 saat tez qurtarmışam. Məsəl üçün mən ingilis dilini həmən yazıb qurtaram, çox tez yazıram, yəni ingilis dilini. Amma riyaziyyatdan çox gec yazıram. Belə məntiqən də düşünsək, əslində təbii ki, riyaziyyat məsələdir və məsələlər daha gec həll olunur. Yəni məntiqən də düşünsək, riyaziyyat daha gec həll olunur. Amma yenə də yəni mən riyaziyyatı nisbətən daha gec işləyirəm. Gəlin bu mənzərəmizə baxaq. Görək buludlar azalıb. Azalıb, bayaq daha qəşəng idi. Yaxşı ki, çəkmişdim şəklini. Uşaqlar, deməli hazırlığa getdim, gəldim. Evə gəldim və yenə çörək almağa gedirəm. Bugünkü vloqum ancaq çörək və təbii ki, skuterlə gedirəm. Amma səhər skuterlə getməmişdim. Getdim, gəldim və artıq videonu bağlayıram. Əgər videomu bəyəndiysəniz, abunə olub like atmağı unutmayın. Sağ olun.